Salam əziz izləyicilər. Bugün sizinle əvvəlcədən paylaşdığım 2018-ci ilə aid olan qəbul suallarını paylaşacağım. Yenə qeyd edirəm, burada 4-cü qrup olduğuna göre suallar 101-dən başlayır. Ama onsuz da sualların tipleri eynidir. Yəni 1-ci qrupla 4-cü qrupda fizika sualları eynidir. 1-ci sualda induktivliyi 1 Henry olan naqil dəyərinin öz-özünə induksiya hərəkəsinin zaman anasılığı vermişdir. 8 saniye ərzində naqildəki cərəyan şiddətinin dəyişməsinin modulunu hesablayır. Yəni delta i böl delta t-ni istəyir. Buradan delta i böl delta t-ni düstur kimi yazsaq, bu bərabərdir. Epsilon i bölünsün evdir. Və öncə biz burada epsilon i-ni tapsaq, epsilon i zamandan asılı qrafikində bu fiqurun sahəsidir. Figurun sayısı tapında trapeziya. Trapeziyanın oturacaklarından biri 8'dir. 8 üstelik, digeri 8'den 5 çıkanda 3. Bölünsün 2, vurulsun 4'dür. Burada 8'in üzerine 2 gelirik. 3 gelirik. 11. 11'i de 2'ye vuranda verir 22. Ardınca 22'ni bölürük 1'e. Beraberdi 22 amper. Yani cereyan işletinin değişme sürati 22 ampere beraberdir. Sonra burada paralel şəkildə gedək. 106-cı suala baxıram. 106'da hidrogen atomu enerji seviyeleri diagramı təsvir edilmiştir. İkinci enerji seviyesinde olan hidrogen atomu iyonlaşma enerjisi nəyə bərabərdir? Ümumiyyətlə, iyonlaşma enerjisi həmin enerjini sıfıra çevirmək üçün lazım olan enerjidir. Elə bil, həmin səviyyədəki enerjinin müsbət qiymətidir. Burada adlandırsaq, bu birinci, ikinci, üç, dörd, beş və altıncı səviyyələrdir. İkinci səviyyədə enerji fikir verirsə, mənfi 3,4 elektron voltdur. Yəni belə yaza bilərik. Mənfi 3,4 elektron voltu üstəgəl x bərabərdir 0. Buradan x bərabərdir müsbət 3,4 elektron volt. Yenə qeyd edirəm, iyonlaşma enerjisi olduğu səviyyənin enerjisinin müsbət qiymətidir. Çünki iyonlaşarkən enerjisi sıfıra çatmalıdır. Yüz 102-yə baxırıq. Burada deməli birinci cərəyanın naqili maqnit sahəsi tərəfindən ikinci cərəyanın naqilə təsir edən amper qüvvəsi hansı istiqamətdə yönəlmişdir? Öncə birinci cərəyanın naqilin induksiyasını tapırıq. Yəni sağ əlimizdə tuturuq, baş barmağı iyini göstərir. Dörd barmaq sağdan daxil olduğuna görə birincinin sağ tərəfi olur x, sol tərəfi olur nöqtə. Biz ikincinin sahəsini tapırıq. Sadəcə ikincinin hansı sahədə yerləşdiyini tapdıq. Ardınca ikinciyə təsir edən qüvvəni tapanda x olduğuna görə əlin üstünü tuturuq. Yəni ikinci buradadır. X olduğuna görə əlin üstünü tuturuq. Dörd barmaq yönəlir sağ tərəfə, yəni cərəyan istiqamətində. Baş barmaq olur yuxarı. Yəni ikinciyə təsir edən amper qüvvəsi yuxarı istiqamətdə yönəlir. Sonra 107-yə baxırıq. Bir cisim maqnit sahəsində hərəkət edən protona sahə tərəfindən təsir edən qüvvənin istiqamətini göstərir. Ümumiyyətlə bir cins elektrik sahəsi intensivliyi müsbətdən başlayır, mənfiyə daxil olur. Proton da müsbət olduğuna görə mənfi özünə doğru cəzb edir. Çünki elektrik sahəsində işarəsi eyni olanlar bir-birini itəliyir, əks işarələr isə bir-birini cəzb edir. Yəni protona təsir edən qüvvə intensivlik xətləri istiqamətindədir. Yüz üçüncü suala baxırıq. Reostatın sürücü qolunu sağa sürüşdürdükdə sarğacın maqnit sahəsinin enerjisi və induktivliyi necə dəyişir? Başlanğıcdan qeyd edirik ki, induktivlik dəyişməz. Çünki induktivlik cərəyan şiddətindən, müqavimətdən falan asılı deyil. Maqnit sahəsinin enerjisi isə W bərabərdir Li kvadratı bölü 2'dir. Yəni I'yə görə baxırıq. Cərəyan şiddəti artsa artacaq, azalsa azalacaq. Baxırıq ki, sürücünün qolun sağa aparır. Biz sürücünün qolun sağa aparanda cərəyan keçən hissənin uzunluğu azalır. Cərəyan keçən hissə budur. Deyək ki, bura gətirib qoymuşuq. Öncə bu qədər bir sahə idi. Yəni buradan bura qədər idi. İndi isə azalıb olub bu qədər. Uzunluq azaldığına görə R azalır. Çünki müqavimətin düsturu ρL bölü S'dir. Yəni uzunluqla düz mütənasibdir. Müqavimət azalırsa cərəyan şiddəti artır. Cərəyan şiddəti artanda maqnit sahəsinin enerjisi də artır.
Yəni enerji cərəyan şiddəti artdığına görə artır, induktivlik isə dəyişmir. Çünki induktivlik nə cərəyan şiddətindən, nə müqavimətdən asılı deyil. Gəldik 108-ci suala. 108-i bir neçə üsulla həll etmək olar. Deməli, öncə burada hərəkət təcilini tapsaq. A bərabərdir. 3M, yəni bu tərəf, sol, sağ tərəfdəki 3M çıxılsın 2M, sol tərəfdəki bölünsün 5M, vurulsun J. Bu da bərabərdir. J bölünsün 5, yəni 2. Düzdür, burada J-ni verməyib, amma biz 2 götürək ki, hesablama daha asan olsun. Bir də ki, fikir verirsə, bu tərəfdəki cisimlər yuxarı qalxır, bu tərəfdəki cisimlər aşağı düşür. Ona görə T-nin düsturunu yazırıq M, J çıxılsın A, bərabərdir 15-ə. Buradan M vurulsun, J 10 götürüb, 10 çıxaq 2, bərabərdir 15. Yəni, M vuraq 8, bərabərdir 15-ə və yaxud da ki, M bərabərdir 15 bölünsün 8. Bu, M-in ifadəsidir. F-i tapdıqda isə artıq yuxarı qalxdığına görə toplanacaq. F bərabərdir 2M vuraq, çünki fikir versəz F 2M-ə düşür. Mötərzədə J üstə gəl A, yəni yuxarı qalxdığına görə toplanır. Burada 2M-in yerinə yazırıq, 2 vuraq 15 bölək 8, J üstə gəl A da 10-un üstə 2 gəlir 12. İxtisarlara aparsaq, burada deməli 4-ə böləndə 3 qalır, burada 2 qalır, 2 ilə də 2 gedir. 15-i də 3-ə vuranda verir 45 newton cıbəni. Biz burada ardıcılığa baxsaq, ilk başda təcili tapdıq. J böl 5-dir, bunun əvəzinə 2 götürdük. Yəni, bunu J böl 5 də götürə bilərdik, J verilmədiyinə görə. Sonra T-ni tapanda təcil aşağı olduğuna görə, yəni aşağı düşdüyünə görə, J çıxağı ilə yazdıq ki, M J çıxağı bərabərdir 15 və tapdıq ki, M bərabərdir 15 bölək 8. Yəni, J çıxağa 10 çıxaq 2-dir, 8-dir. Ardınca F-i tapanda 2M-i nəzərə aldıq, 2M vuraq, J üstə gəl A, çünki yuxarı qalxır. 2 vurulsun M-in yerinə 15 böl 8, J üstə gəl A isə 12 verdi. Və hesablayanda verdi 45 newton. 104-ə baxırıq. 104-də deməli, B cismi üzərində A cismi ilə birlikdə yavaşlayan hərəkət edir. Yavaşlayan hərəkət, yəni tormozlanan hərəkət. Ümumiyyətcə, yavaşlayan hərəkətdə üzərindəki cisim irəli getməyə çalışacaq. Elə bilin ki, avtomobildə oturmuşsunuz, birdən tormozlayanda siz irəli gedirsiniz. İrəli getdiyinizə görə, yəni hərəkət istiqamətində getmək istədiyinizə görə sürtünmə hərəkətin əksinə olur. Burada da deyir ki, cisimlər hansı istiqamətdə hərəkət edir? Yavaşlayan hərəkət olduğuna görə hərəkət istiqaməti sol tərəfədir. Cisim sol tərəfə yavaşlayanda A cismi irəli getməyə çalışır, yəni tormozlandığına görə irəli çıxmağa çalışır, sürtünmə qüvvəsi isə ona imkan vermir. Ümumiyyətlə, əgər üst-üstə cisimlər versə, yavaşlayan verəndə ikincinin, yəni üstdəkinin sükunət sürtünmə qüvvəsi hərəkətin əksinə olur, yeyinləşən olsa hərəkət istiqamətində olur. Burada cavab sol tərəfə, yəni B variantıdır. Sonra burada 105-ə baxsaq, 105-də sabit gərginin mənbəyinə paralel olaraq rezistor və termistor qoşulmuşdur. Termistor RT ilə işarə edilib. Termistoru soyutduqda ampermetr və voltmetrin göstərişi necə dəyişər? Termistor yarım keçirici elementdir. Əgər biz onu soyuduruqsa, müqaviməti artır. Müqaviməti artdığına görə ampermetrin göstərişi azalar. Yəni, I azalar. Gərginlik isə artar. U artar. Tam dövrə olduğuna görə burada U-nu U bərabərdir epsilon çıxaq I yerlə tapırıq. Yəni, cərəyan şiddəti azaldığına görə gərginlik artır. Və yaxud müqavimət artdığına görə gərginlik artır. Deməli, termistoru soyutduqda müqavimət artdığı üçün cərəyan şiddəti azalar, voltmetrin göstərişi isə artar. Sonra 109-a baxırıq. Sərbəst elektromaqnit rəqslərin baş verdiyi rəqs konturunda
Sarğacın maqnit sahəsinin enerjisinin kondensatorun elektrik sahəsinin enerjisindən asılı qrafı verilmişdir. Maqnit sahəsinin enerjisi 120 olduqda elektrik sahəsinin enerjisini hesablayın. Qrafikdən görürük ki, W tam bərabərdir 180 joule. Burada milli joule. Çünki buradakı nöqtədə W elektrik sıfırdırsa, W tam elə W maqnitə bərabərdir. O zaman biz W elektriki tapanda W tam çıxılsın W maqnit. Bu da bərabərdir. 180 çıxılsın 120 bərabərdir 60 milli joule. Dübən. Yüz-onuncu sual. Bir dəqiqə uşaqlar üzr istəyirəm. Linzanın fokus məsafəsinin vahidi hansıdır? Fokus məsafəsinin vahidi 1 metrdir. Sonra 115-i həll edək, ardınca 111-ə baxarıq. Burada 115-də fotoeffekt zamanı cərəyan şiddəti katod anod arasındakı gərginlikdən asılı qrafik verilmişdir. Katod materialı üçün fotoeffektin qırmızı sərhədə uyğun dalga uzunluğu 6 olaraq 10 üstü mənfi 7 olarsa, udulan fotonun enerjisi nəyə bərabərdir? Ümumiyyətcə, Y foton bərabərdir. A çıxış üstə gəl MV kvadratı bölü 2-dir. Biz burada qırmızı sərhədə uyğuna görə A çıxış tapacağıq və yaxud da ki, A çıxış üstə gəl Y usaqlayıcı, yəni kinetikin əvəzinə Y usaqlayıcı yaza bilərik. İfadələri yerinə yazanda öncə yazırıq A çıxış bərabərdir H minimal. Bu da bərabərdir HC bölü lambda. Çıxış işini hesablayanda H 6 onda 6 vuraq 10 üstü mənfi 34 vurulsun 3 vuraq 10 üstü 8 bölünsün lambda da 6 vuraq 10 üstü mənfi 7'dir. 6 onda 6'nı 6'ya böləndə bu verir 1 onda 1. 3'ə vuranda 3 onda 3. 10 üstü 7'nin üstə 8 gələndə 15 eləyir. Bu da eləyir mənfi 19. Çıxışıdır. Sonra Y usaqlayıcıya görə Y kinetik hesablasaq, Y kinetik bərabərdir Y usaqlayıcı. Yəni, saxlayıcı gərginlik 3'dür. 3 vuraq 1, 16 vuraq 10 üstü mənfi 19. Bu da bərabərdir 4, 10, 8 vuraq 10 üstü mənfi 19. Ardınca fotonun enerjisini tapanda Y foton bərabərdir. Bu ikisinin cəmidir. Yəni 4 onda 8 vuraq 10 üstü mənfi 19. Üstə gəl 3 onda 3 vuraq 10 üstü mənfi 19. 3 onda 3 ilə 4 onda 8 toplayanda 8 üstə 3 gəldi. 1, 7, 23, 4 mən 3, 7, 1 də 8. 8 onda 1 vuraq 10 üstü mənfi 19 çoğul. Fikir verilsə ilk olaraq çıxış işini tapdıq. HD bölə lambda ilə, sonra kinetik enerjini hesabladıq, Y usaqlayıcı ilə, ardınca isə hər ikisini topladıq. Çünki fotonun enerjisi çıxış ilə kinetik enerjinin cəminə bərabərdir. Bu 111-də mənfi 200 zərrəci bir cins elektrik sahəsinə daxil olur. Hansı qrafik elektrik sahəsinin gördüyü işin yükün yer dəyişməsi modulundan asılığını ifadə edir. Öncə yükün hərəkətinə bax, bu mənfidir. Mənfi müsbətə tərəf gedirsə, yeyinləşir. Yeyinləşən hərəkətdə S bərabərdir, AT kvadratı bölünsün 2-dir. Yəni, zamandan kvadratik asılıdır. Və yeyinləşən hərəkətdə sahə müsbət iş görür. Müsbət iş gördüyünə görə A bərabərdir, Fs düsturuna baxsa, Fs və yaxud da ki, Q-yə vurulsun S-dir. Buna görə də yer dəyişmə artdıqca görülən işdə artır. Yəni, düz mütənasibdir. Burada cavab Y variantıdır. Əgər zamandan asılığını götürsəydi, yeyinləşən olduğuna görə, yəni S-in əvəzinə T olsaydı, B variantını götürərdik. Saat əqrəbinin, saatin saat əqrəbinin 4-mə periodu nə qədərdir? T saat bərabərdir 12 saatdır. Yəni, saat əqrəbi 12 saada 1 tam dövr edir.
Sonra 113-yə baxırıq. Qapalı qabdakı ideal qazı soyutsaq, təzyiqi və sıxlığı necə dəyişər? Qapalı qab olduğuna görə bu izoxordur. İzoxor olanda ρ bərabərdir konusdur. ρ dəyişməz. Amma temperatur azaldığına görə təzyiq azalar. Çünki izoxor prosesdə temperaturla təzyiq bir-birlə düz mütənasibdir. Yəni, qazı soyutduqda təzyiq azalar, sıxlıq dəyişməz. Bu variantı. Sonra 117-yə baxsa, cismin koordinatın zamanı nasıl qrafik verilmişdir? Hansı nöqtəyə uyğun zaman anda cismin sürəti sıfıra bərabərdir? Bu tip qrafiklərdə, bu mexanika aid olan suallardır, bu tip qrafiklərdə sürətin sıfır olduğu nöqtə təpə nöqtələrdir. Çünki öncə x oxu istiqamətində hərəkət edib, 3 nöqtəsində dayanıb və düşüb x oxunun əksinə. Biz istiqamətə baxırıq. Yəni ox kimi baxsaq, öncə yuxarı qalxıb, dayanıb və sonra aşağı düşüb. Ona görə sürətin sıfır olduğu nöqtə istiqamətin dəyişdiyi nöqtədir. Yəni 3 nöqtəsi. 113-də sərbəst düşən cisim potensial enerjisi 5 metr yolda 100-dən 40-a qədər azalarsa ona təsirin ağırlıq qüvvəsini hesablayın. Ümumiyyətcə potensial enerjinin dəyişməsi əks işarə ilə ağırlıq qüvvəsinin gördüyü işə bərabərdir. Yəni mənfi MJH bərabərdir Y2 çıxılsın Y1-ə. Bu da bərabərdir 40-dan 40 çıxılsın 100 mənfi 60. Buradan yazırıq MJH bərabərdir 60-a. MJ də bərabərdir, yəni ağırlıq 60 bölək H 60-ı 5-ə böləndə verir 12 Newton. Deməli, ona təsir edən ağırlıq qüvvəsi 12 Newtona bərabərdir. Burada A bərabərdir, mənfi delta Y potensialı nəzərə aldıq. Yəni, görülən iş əks işarə ilə, konservativ qüvvənin gördüyü iş əks işarə ilə potensial enerjinin dəyişməsinə bərabərdir. Sonra 118-ə baxırıq. Oksigen qazı üçün böhran temperaturu mənfi 188 Celsidir. Aşağıdakı temperaturların hansında bu qazı mayeyə çevirmək olmaz. Ümumiyyətcə, əgər T böyükdür, T böhran olarsa, mayeyə çevirmək olmaz. Burada da cavablar içərisində ən böyüyünü də birbaşa götürə bilərik. Yəni, cavab 92 Kelvindir. Amma ya da çevirək, mənfi 188-in üzərinə gəlirik 273. Burada deməli, verir 85 Kelvin. Fikir verirsə, digər bütün cavablar 85-dən kiçikdir. Ona görə mayeləşdirmək olar. Yəni, əgər T böyük, T böhran olarsa, olmaz. T kiçikdir, T böhran olduqda isə olar. Yadınızdansa, doymuş buxarda bu qaydanı keçmişdik. Burada da böhrandan böyük olan yalnız 92 olduğuna görə olmaz. Yəni, 85-dən böyük bir tək 92 variantıdır. 119-da süni peyk yer ətrafında dairə orbit boyunca hərəkət edir. Peyk başqa orbitə keçsə də mərkəzi qaçma təsiri azalarsa, sürəti və fırlanma periodu necə dəyişər? Mərkəzi qaçma təsirinin düsturunu yazsaq, A bərabərdir V kvadratı bölünsün R-dir. Bu düsturdan V-ni tapanda kök altda A, R. Əgər A azalırsa, deməli V də azalır. Sürət azalar. Dəyişməz, artar, dəyişməz variantlarını silirik. Bunlar azalar. Digər tərəfdən periodun düsturunu yazsaq, T bərabərdir. 2 pi r bölünsün V-dir. Əgər sürət azalırsa, deməli, period artır. Daha gec fırlanacaq. Belə də fikirləşə bilərsiniz. Sürəti az olanda daha gec fırlanır. Ona görə doğru cavab A və A variantıdır. Sürət azalır, period isə artır. Sonra 114-ə baxırıq. Metal naqilin müqaməti necə artırmaq olar? Müqamətin öz düsturunu yazsaq, ρL bölünsün S-dir və temperaturdan asılıdır. R bərabərdir. R0 vuraq 1 plus alfa T-dir. Bəli, cəryan şiddətindən və gərginlikdən asılı deyil. Məsələn, cəryan şiddətini artırmaqla yanlışdır və fikir verirsən, müqamət uzunluqla düz mütənasibdir. Ona görə müqaməti artırmaq üçün naqilin uzunluğunu artırmaq lazımdır. Bizə isə azaltmaq deyir, sahə ilə tərs mütənasibdir. Ona görə A bəndi doğrudur. Sahəni artırdıqda müqamət azalar. Digər variantlara baxsaq, sahəni azaltdıqda artır, qızdırdıqda artır, uzunluğu artırdıqda artır. R, S-dən tərs asılı olduğuna görə
Naqilin sahəsi artanda müqaviməti azalır. Gərginliyin zamanı asılıq tənliyi verilmiş hansı cərəyan mənbəyi sarğac qoşulduqda onun induktiv müqaviməti ən böyük olar? Bu sual deməli əslində bu il qəbula düşməyəcək. Yəni ona görə 120-ni siz yazmaya bilərsiniz, amma ola bilər ki hər hansı bir müəllim və yaxud da ki növbət ilin qəbul, yəni 10-cu siniflərdə baxar sualı, ona görə bu sualı izah edəcəm. İnduktiv müqavimətin düsturunu yazsaq, XL bərabərdir omega vurulsun L-dir. Burada omega ilə düz mütənasibdir. Yəni XL omegadan düz asılıdır. Hansının tezliyi daha böyükdürsə, onun induktiv müqaviməti də ən böyükdür. Cavab A variantıdır. Sonra 124-cü suala baxırıq. Birləşmiş qablarda su sütununun hündürlüyü nə qədər olmalıdır ki, 40 cm-də kerosin sütununa tarazlaşsın? Tarazlıqda olması üçün ρ-su bölünsün 40 bərabərdir H kerosin bölək H sudur. Yəni, üzr istəyirəm. Burada düsturu tam yazıb. Sonra qarşılıq olması. Birləşmiş qablar qanununa görə ρ-su bölünsün ρ kerosin bərabərdir H kerosin bölünsün H su. Və yaxud qarşı-qarşıya vuranda H kerosin vurulsun H su. H kerosin vurulsun ρ kerosin bərabərdir ρ-su vurulsun H sudur. Bizdən su sütununun hündürlüyünü istəyir. Yəni H su bərabərdir ρ kerosin vurulsun H kerosin bölünsün ρ su. İfadədə cəmiyyətləri yerinə yazsaq, kerosinin sıxlığı 800-dür, hündürlüyü 40-dır, bölünsün suyun sıxlığı 1000-dir. 3 dənə 0 ixtisar aparanda 4 dəvə 8-in verir 32. C variantı. 121-də hansı qurğuda yanacağın daxil enerjisi mexaniki enerjiyə çevrilir? Bu, buxar turbinində baş verir, yəni daxil yanma mühərikində. Məsələn, tranzistor dəyişən cərəyanı gücləndirir, hidravlik pres qüvvəni artırıb azaltmaq üçün istifadə edilir, fotoelement işığın təsiri ilə elektrik cərəyanı yaradır, transformator da cərəyanın gücünü artırıb azaldır. Sırf daxil enerjini mexaniki enerjiyə çevirən daxil yanma mühərikləridir. Buxar turbini də daxil yanma mühərikinə aiddir. Yəni istilik mühərikləri. 122-ci suala baxsanız, əslində sualın içərisində cavab verilib. Sabit gərginlik mənbəyinə qoşulmuş dediyinə görə U bərabərdir konstant. Yəni, gərginlik sabitdir. Heç nədən asılı deyil. Nə lövhələrin sahəsindən, nə lövhələr arasındakı məsafədən asılı deyil. 125-də kinetik enerjisi 10 üstü mənfi 14 joule olan yüklü zərrəcik bir cins elektrisinə 8 vura 10 üstü mənfi 13 newton Lorentz qüvvəsi təsir edirsə, zızlığı çevirən radiusunu tapın. F Lorentz'in düsturunu yazsaq, 2W kinetik bölünsün R'dir. Bu düsturdan R'i tapanda R bərabərdir. 2W kinetik bölünsün F Lorentz. Yəni 2 vuraq 10 üstü mənfi 14 bölünsün 8 vuraq 10 üstü mənfi 13. Burada verir. 4-də 1 vurulsun 10 üstü mənfi 1. Bu da bərabərdir. 0 tam 0,25 metr. Santimetrə çevirəndə 100-ə vururuq. Verir 2 tam 10-da 5 santimetr. Bu da F Lorentz bərabərdir. 2W kinetik bölək R düsturuna görə həll olur. 123-cü sualda V bölək nü ifadəsində hansı kəmiyyət təyin edilir? V sürət nü rəqsin tezliyidir. V bərabərdir lambda nü düsturundan. Lambda bərabərdir V bölünsün nüdür. Burada da lambda dalga uzunluğudur. Yəni A variantı. 25 sual hər birini izah elədim. 4-cü qrup olduğuna görə açıq sual yox idi. Yəni sualların 25-də qapalı idi. Sağ olun. Növbəti videolarda görüşənə qədər.